Bu, Albrecht Dürer'in 1493-cü ildə Tərcümeyhal rəfəsində çəkdiyi rəsimdir. O təxminən 22 yaşında idi, təhsilini təzəcə bitirmişdi. Nürnberg'e qayıtmaq üzrə idi və orada Şimali Avropanın aparıcı rəssamı olacaqdı. O rəsim çəkməyə daha sadə bir iş kimi başladı. Sayısız təqiqatlar aparmadan əvvəl rəssamlar kimi ətrafında gördüklərini öyrənmək istəyirdi. Tez-tez onları istifadə olunan və təkrar istifadə oluna bilən şablon kitablarında qeyd edirdilər. Lakin Dürer bütün gözəllikləri və qüsurları ilə onun başını seçməklə onu tamamilə şəxsi bir şeyə çevirir. Baxışı, özünə inamı və xüsusilə çənəsindəki kiçik tükləri xoşlayıram. Onda elə bir məqam var ki, biz onu cəmaat içində biləcəyik. Müşahidədə sənət əsərinə, sıçrayış edən hər cür estetika var. Xüsusilə qıvrımların sonu ən çox yastıqda görünür. Onun alt gövdəsini çəkməyib, yalnız başına diqqət yetirməsi, barmaqlarını birləşdirməsi. O əlləri ilə işləyən rəssamdır, hər hansı bir kompozisiya yaradır. Bu xüsusiləşdirilmiş təqiqatların əvəzinə demək olar ki, onu bədənə bənzəyən nəyəsə çevirir və bu əvvəlcə gözləmədiyimiz uyğunluq yaradır. Məni onu qayıtmağa vadar edən hamımızın bacardığı müşahidə etməklə onu qeyd etmək arasındakı gərginlikdir. Qələm və mürəkkəblə kağız üzərində çox az adam edə bilər. Mən bacarmıram. Başda imza kimi nəsə oxunulur. Mən Albrecht Dürerəm və böyük işlər görəcəyəm.